Məlumata əsasən, Bakı limanına gətirilən çoxlu sayda müasir silahlar yaxın vaxtlarda cəbhə boyu zonaya göndəriləcək uş silahlar, düşmənin zirehli texnikası, mühəndis istehkam quruqları, kiçik sürətli hava hədəfləri, canlı qüvvəsi və digər hərbi obyektlərin vurulması üzrə Azərbaycan Silahlı Qüvvələrinin ön xətt bölmələrinin döyüş və manevr imkanlarını artıracaq. Rusiya hərbi texnikası və silahlarının Azərbaycana gətirilməsi davam edəcək. Eyni zamanda 26 iyun Azərbaycan Silahlı Qüvvələri gününün ərəfəsində Rosoboronexportun baş direktoru Aleksandr Mixeyev birincilər sırası Bu da Azərbaycanın müdafiə naziri Zakir Həsənovun adına təbrik məktubu ünvanlayıb. Təbrikdə qeyd edilir ki, ölkəmizin birgə səyləri dövlətlərimizə fayda gətirəcək və Azərbaycanın müdafiə qabiliyyətinin möhkəmlənməsinə xidmət edəcək. Məktubda həmçinin bildirilir ki, hərbi texniki əməkdaşlığın inkişafı Azərbaycan xalqının sülh və əmin amanlığının təmin olunmasında Azərbaycan silahlı qüvvələrinin güc və qabiliyyətinin daha da artırılmasına xidmət edəcək.